Bəyazanda lap adamı çaşdırır, bayaqlarını çaşdırır, dedi Hüseyin o bacıları çıxış eləyəcək. İndi çıxış eləyirlər, bax, indi qarşılayın.
bilirik. Gəlin, gəlin. Başqa bir oxuyan var? Nə baxırsınız mənə? Mən oxuyacam. Orası başıma, ha gəldi. Ama kızları ibayətlərin geçen korkuq tapışam. Gəl görəsən də. Sən başına daş saldığın da axır bir işə yaradır. Hadi bir ağzını döyür. Yani kızlar da takıp indi gətirir. Kızlar takıp kızlar. Hanımlar da gətirir. Gəl. Yaxşı oxuyun, ağzı sizə deyim də. Kulumuzu rüzgülərsiniz. İçin yoxdur. Thank you.
Thank you.
bilmirəm. Bu mavilər bayaqdan ayrılaşdı. Thank you.